Çok sağ olun. Evvela size minnettarlığımı bildirirəm Kaspi heyetinə, Kaspi təhsil mərkəzinə həqiqətən böyük güvənim var. Çok sağ olun. Diqqətinizə görə gəlmişsiniz. Mən bilirsiniz ki, Mamusa məktəbinin çağışa qədər ki hazırlıq müəllimiyəm. Yəni hər bir rəhbəriyəm. Ehtiyatda olan zabit idim. Baş leytinant kimi orduya çağırıldım. Müharibədə iştirak elədim. Kapitan rütbəsi verildi mənə. Yəni ön cəbhədə, yəni qabaq həmişə ön sırada olmuşuq müharibədə. Füzuli, Xocavan istiqamətində döyüşmüşük. Yəni döyüşlərdən çox danışmaq olar. Amma qısa deyim ki, şükür Allah, Allah qələbəni nəsib elədi bizə. Şəhidlərimizi Allah rəhmət eləsin. Yaralı qardaşlarımıza Allah şəfa versin. Bu dəqiqələrdə mən həmişə deyirəm, orada o posta duran əsgərlərimiz, zabit gizirlərimiz ki var, onlar gecə gündüz o təşkil edirlər həmin o postu gözlüklə qoruyurlar torpaqlarımızı. Allahları qorusun inşallah. Mən evdə də həmişə vətənpərvərlikdən danışmışam. Bizim evimiz, ailəmiz bilirsiniz ki, yəni mənim yollaşım da müəllimədir. Yəni həmişə bizim evimizdə kitab olub, dəftər olub, qələm olub, yəni belə şey. Özüm də dinə bağlı adamam. Həm belə dini cəhətdən, həm də elmi cəhətdən bizim evimiz ancaq belə kitablı. Əsən də ki, sizə Kaspi təhsil mərkəzindən mən özüm seçim elədim. Gördüm ki, Kaspi təhsil mərkəzinin çox gözəl kollektivi var. Müəllimləri həqiqətən çox savadlıdır. Məzunları Respublika səviyyəlidir. Məsələn, bunlardan biri Aşur Cəbiyev, səhvləmirəm, Familəsi Cəbiyev də. Aşur bala, məsələn, yüksək nailiyyət göstərdi. Mən ona görə güvənirəm bu Kaspi təhsil mərkəzinin kollektivinə. Layiq müəllimlərlə söhbətimiz olur. Həsənə də inanıram. İnanıram ki, Həsən də bizim adımızı uca edər, oxuyar, məsuliyyəti başa düşər. Bu illəri 9-cu sinifdir. İnşallah, ama savadı var, yani razıyam, onun zihni var çok, yani müəllimlərdən soruşuram. İnşallah özü de çalışar, yani ki biz ne kadar desek de əsas yük onun üstüne düşür. Özü istəsə çox nailiyyətlər əldə edirlər. Belə sizə yenə də təşəkkürünü bildirirəm, çox sağ olun, gəlmişsiniz. Təşəkkürlər sizlərə düşür. Bizim borcumuzun. Hasan, tamam mı? Hasan gələndə təlim üçün apardıqlarını deyirdilər. Ondan sonra xəbər gəldi ki, müharibə başladı. Biz də hər gün Hasan zəngini gözləyirdik. Ondan sonra müharibə bitdi və əmir xəbərini gözləyirdik. O da bacımat günündə gəldi. Kaspi şirkəti də hərbiçilərimizə çox dəstək verdi. Hətta belə bir kampanya yapmışdı, əskərə məktub. Mən də öz məktubumu yazmışdım. Sonra oradan qayıdan əskərlərdən biri də, onlarla görüşdük.